you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna. Salam değerli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün size satış olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniye ayrı kanalımıza abone olmağı, videonu beğenmeyi ve mənzil hakkında fikirlerinizi bizimle görüşmeyi unutmayın. Mənzil yerleşir Xətai rayonu Gəncə prospektində, Panorama Park yaşayış kompleksində yerleşir. Gözəl təminli, super dəniz panoraması olan bir mənzildir. İndi otaqlara gəzisi də mən hər bir şey sizə nəzərə çatdıracağım. Həmişə adət edən olduğu gibi başlayırıq mənzilin giriş hissiyasından. Bura bizim giriş kapısıdır. Otaqların yerleşmesini sizə nəzərə çatdırım. Girişdən solda mənzilin sanuzelidir. Birinci yataq otağı, ikinci yataq otağı, qonaq otağı və mənzilin mətbəxi. Və girişdə döşəmə, isti döşəmədir. İşıqlandırmada, lüsturlarda istifadə olunur. 3 ədəd lüstur yerləşdirilibdir. Əlavə olaraq spotlar, gizli ışıq, bura ışıqlardan da istifadə olunubdur. Ona görə giriş isə çox ışıqlıdır, genişdir, rahatdır. Buradan insə daxil olaq mənzilin qonaq otağına və mən bir-bir hər şeyi isə göstərim. Buradan daxil olaq mənzilin qonaq otağına. Geniş qonaq otağı var. Təxmini ölçüsü, belə deyək, 30 kvadrat olar. Bəlkə biraz da artıqdır. Eni də yaxşıdır, uzunu da, yəni dar uzun otaq deyil. Ona görə istənilən mebel dəstini tam rahat yerləşdirə bilərsiniz. Bura mənzilin istilik sistemi kombidir, radiatorları qoyulubdur, görürsünüz, hazırdır. Pərdələr asılıb, burada da deməli lüstur yerləşdirilibdir. Ələv olaraq spotlarımız da var, TV, internet çıxış burada nəzərdə tutulubdur. Və bu hissiyə dediyim kimi mebel dəstini tam rahat yerləşdirə bilərsiniz. Nəzərdə satdırım ki, mənzilin 2 eyvanı var. Bir eyvana bu qonaq otağından da çıxış, digərini isə yataq otağından da göstərəcəm hardan. Və bütün otaqların dənizə və şəhərə panoraması var. İndi keçək birini göstərim sizə. Deməli, buradan keçirik mənzilin bir eyvanına. Belə dəniz panoramasını göstərim. Həm dəniz, həm şəhər. Baxın, gözəl. Panoraması var bu mənzilin və qabağı da açıqdır, heç vaxt kəsiləsi bir şey deyil. Bu tərəf dəniz, bu tərəf isə şəhər, sahil, bulvar istiqamətidir. Və dediyim ki, mənzilin istiqamətidir, aparat da burada qoyulubdur. Səkəcək, digər otaqları göstərim. Mənzildə təmirdən sonra yaşayış olmayıbdır, yəni bir gün belə yaşayış olmayıb. Çox gözəl təmiri var, otaqlar da genişdir, yəni bunu mənzilə canlı baxanda da şahidi olacaqsınız. Buradan keçirik mənzilin bir yataq otağına. Təmirini görürsünüz, otaqları hamısı işıqlıdır. Ölçüsü də genişdir, rahatdır. Yəni buranın təxmini ölçüsü 22-25 kvadrat olar. Bu dediyim ölçülər təbii ki təxmini ölçülərdir. Burada da pərdə asılıb, kondisionerlərin yeri qoyulubdur hamısında. Burada deməli taxtın yeri bu tərəfdə nəzərdə tutulub, bura işıqları görürsünüz. TV internet çıxışı əks istiqamətdədir. Radiator qoyulub. Lüstur, spotlar da eyni ilə öz yerində. Səkəcək, ikinci yataq otağını da göstərim sizə. Mənzil sənədləri də qaydasındadır, yəni qupçanı da, çıxarışı da almaq olar. Buradan keçirik mənzilin ikinci yataq otağına. Bura belə deyək, əsas yataq otağıdır. Buranın da işıxmırım. Aha. Yəni, bura digər yataq otağından biraz böyükdür, yəni 25-30 kvadrat arası olar, ölçüsü təxminən, gözəl təmiri var. Otaqlarda təmir eynidir, sadəcə rənglərdə fərqlər var, məsəl üçün divar çağızlarının pərdənin rəngində hər biri ayrı-ayrıdır, hamısı zövqlə seçilibdir, burada da görürsünüz pərdə qoyulub və bayaq dediyim ikinci eyvana da buradan çıxış var və panorama da eyni ilə dənizədir. Burada deməli taxtın yeri, bu hissədə nəzər tutulub görürsünüz. Kondisionerin yeri də qoyulubdur, fərqli lüstur yerləşdirilib, spotlar, TV, internet çıxış bu tərəfdədir, burada da radiator qoyulubdur və bura geniş olduğu üçün yataq dəstini tam rahat yerləşdirmək imkanınız var. Bizə keçək mətbəxi göstərim, buradan sanuzeli göstərim, sonra keçək mətbəxə. Və mənzilin sanuzeldir, buranın da gözəl təmiri var. Deməli, burada ara kəsmə duşqabın yığılıb,
İçerisi genişdir, rahatdır. Aksesuarların hansı qoyulubdur. Özelləşdirilər seçilib, bir-birinə uyğundur. Moydadır. Güzgüyle, deməli, su şirka, unitaz, bir sözlə hər bir şey, bütün aksesuarlar qoyulub və buranın da döşəməsi istəyir, döşəmədir. Buradan isə keçirik mənzilin mətbəxinə və girişdə olan isti döşəmə burada da davam elətdirilirdir. Nəzərdə satın üçün mənzil 2 otaqdan 3 otağa düzəlmə olduğu üçün mətbəx isə burada yığılıbdır. Genişdir, rahatdır, yəni təxmini ölçüsü 17-18 kvadrat olar. Yeni mətbəx mebeli yığılıbdır. Üstü mərmərdir. Qaz peçi, aspirator görürsünüz, qoyulub hazırdır. Soyuducunun yeri burada nəzərdə tutulub. Şkaflar da çoxdur, yəni əşyalarınızı yerləşdirmək üçün kifayət qədər yeri var. Birini göstərirsə, görürsünüz, axıra kimidir. Dərinliyi də yaxşıdır. Burada fərqli belə gözəl lüsturdan istifadə olunur, spotlar da qoyulubdur. Bir sözlə, hər bir şey tam hazırdır bu mənzildə. Bura rahat 4 nəfərli, 3-4 nəfərli stolsu dəstində yığmaq imkanınız var. Belə, mən demək olar ki, hər bir şey sizə göstərdim. Mənzilin məlumatdan bir daha nəzər saxlayıram. Yerləşir Xətai rayonu Gəncə prospektində, Panorama Park yaşayış kompleksində yerləşir. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Ölçüsü 108 kvadratdır. Mənzilin yerləşdiyi kompleks haqqında deyim, çox gözəl kompleksdir. Yəni, buranı tanıyanlar bilir. Qapalı həyəti, mühafizə olunan həyəti. Həyətində uşaqların oynaması üçün yerlər var. Meydançalar, yeraltı parking. Yəni, bir sözlə, hər bir şey var. Qarşısından da müxtəlif istiqamətlərə marşrutlar da işləyir. Və dediyim kimi, 2 otaqdan 3 otağa düzəlmədir. Ölçüsü 108 kvadratdır. Və mənzilin start olaraq qiyməti 238 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.